Ukraynanın şərqində şiddətli döyüşlər davam edir. Donetsk vilayətində hücumları intensivləşdirən Rusiya qoşunları Baxmut şəhəri istiqamətində çoxsaylı artilleriya zərbələri indirib. Donbas regionunda vəziyyətin ağır olaraq qaldığını deyən ölkə rəsmiləri Mikolayev və Xarkov regionlarının da raket ateşinə tutulduğunu bildirib. Bir neçə qəsəbədə qeydə alınan partlayışlarda ölənlər və yaralıların olduğu vurğulanır. Müharibə davam etdikcə dinc əhali arasında itkilər də artır. Kəsiv Yar şəhərində 5 mərtəbəli binanın raketlə vurulması nəticəsində həlak olanların sayı 45-ə çatıb. Ümumiyyətlə, BMT-nin hesablamalarına görə hərbi əməliyyatların başladığı fevralın 24-dən indiyədək azı 5024 dinc sakin müharibənin qurbanı olub. Lakin Ukrayna prezidenti Volodymyr Zelenski Qərbin Ukraynaya tədarük etdiyi ağır silahların müharibənin gedişatında dönüş yaratdığını düşünür. Artıq yaxşı başa düşüblər ki, müasir artilleriya nədir? Ələ keçirdiyimiz rabitə əlaqələrindən də bilirik ki, Rusiyalı əsgərlər həqiqətən də silahlı qüvvələrimizdən çəkinirlər. Onların artıq strateji gücü qalmayıb. Zelenski Polşanın Ukraynaya krab tipli artilleriya silahları göndərəcəyini açıqlayıb. O, həmçinin ölkəsinin NATO-nun çoxtərəfli əməkdaşlıq proqramının assosiativ üzvü olduğunu və hərbi alyansın yeni standartlarının inkişafında iştirak edəcəyini bildirib. Bu arada ötən gün Ukraynaya 1 milyard avroluq iqtisadi yardım paketini təsdiqləyən Avropa İttifaqı bu ölkəyə hərbi yardımları da davam etdirir. Qurum Ukrayna ordusunun silahla təchiz olunması üçün 500 milyon avroluq yeni maliyyə tranşı ayırmağı nəzərdən keçirir. Avropa İttifaqı bu vaxta da Kiyevə 2 milyard avroluq hərbi yardım göstərib. Almanya isə 2 milyard avroluq yardım paketi çərçivəsində Ukraynaya göndəriləcək silahların siyahısını təqdim edib. Bura 7 ədəd özü yeriyən haubitsa, avtomobillər, səhra xəstəxanası, MiG-29 təyyarələri üçün ehtiyat hissələri, zirehli texnikalar, tanklar, hava hücumundan müdafiə kompleksləri, o cümlədən yaylım atəşli raket sistemləri daxildir. Ukrayna üçün həmçinin 15 minə yaxın tank əleyhinə mina, 500 ədəd Stinger raketləri, 22 milyona dək güllə tədarük olunur. Xəzər Əbdüləliyev, Könül Məmmədova, ASTV Xəbər.